Salam, hər vaxt xeyir olsun əziz kanal izləyiciləri. Masazır qəsəbəsində avtobus dayanacağına neçə yaxın belə bir 4 otaqlı həyət ev satır. Evin altı qarajıdır. Bu altı qarajıdır. Birinci mərtəbədə bir otağı yerləşir. Biz qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə mətbəxidir, döşəməsi laminatdır, kombi sistemi yerləri var. Bu uşaq otağıdır. Bura yataq otağıdır. Bura sanitar qovşağıdır. Bura qonaq otağı. Sənəd bələdiyyə yönetimi kağızıdır. Nəqd 60 min manata verilir. Kreditlə 37 min qabaqca, 36 ay ayda 1000 manat. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.